Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında xoş gördük sizləri. Son günlər Güney Azərbaycanda baş verən olaylar gerçəkdən həm bizi fərəhləndirir, həm də nigaran edir. Güney Azərbaycanda nələr baş verir? Özəlliklə İran parlamentində Azərbaycan ustalarından olan millət vəkillərinin fraksiyayı yaratması və onun ardınca Azərbaycan millət vəkillərinə qarşı olan o aqressiya gerçəkdən istər Azərbaycanın o tayında olduğu üçün bu tayında da nigaranlıqla və eyni zamanda qəzəblə qarşılandı. Yəni, millət öz haqqına doğru gedən yolda nəyə görə bu qədər problemlərlə üzləşməlidir? Millətə qarşı bu qədər aqressiyanın, bu qədər radikal yanaşmaların səbəbi nədir? Bütün bu məsələlərə aydınlıq gətirməkdən ötürü uzun illərdir Quzey Azərbaycana pənah gətirmiş Güneyli milli fəal Hatəm Şahsevəni bugünkü verilişimizə dəvət etmişik. Hatəm bəy, xoş gəldiniz. Sağ olun. Hatəm bəy, belə başlayaq, yəni bugünkü soydaşın bugünkü proqramını. Güney Azərbaycanda son günlər nələr baş verir? Əvvəla təşəkkür edirəm dəvətinizə görə. Son günlər nəzər salsaq Güney Azərbaycanda baş verən hadisələrə, ümumiyyətlə İranda baş verən siyasi hadisələrə nəzər salsaq, hökumət milli məsələlərə, yəni milli məsələlərə biraz fikir verməyə başlayıbdır. Necə, yəni İran prezident seçkiləri bildiyiniz üçün yaxınlaşır, yəni bir ildən aşağı müddət qalıbdır. Həsən Ruhani də ki, çünki bu millətlərə, ələlxüsus Azərbaycan türklərinə söz vermişdi ki, yəni bu milli məsələni öz dilimizdə, yəni Azərbaycan türkcəsinə təhsil almaq, yəni məktəblərdə təhsil ocaqlarında təhsil almaq hüququnu yəni millətə verəcək. Ona görə biraz başlayıblar ki, indi bir məhdud surətdə, düzdür. Məhdud surətdə bu haqqlardan danışırlar və indi parlamentdə də bildiyiniz kimi bu məsələ qaldırılır və Azərbaycanlı millət vəkilləri, yenə də deyirəm, Azərbaycan millət vəkillərinin bəzisi, üzr istəyirəm, bəzisi bu məsələni, yəni türk dilli fraksiya, türk dilli deputatlar fraksiyasını ortalığa qoyublar və imza toplama başlanıbdır və artıq bir 10-15 nəfər, hətta deyirlər ki, bir 50 nəfərə qədər, 40-50 nəfərə qədər bu məsələyə indi bu imza toplama məsələsinə qatılıb və türk dilli deputatlar fraksiyasını yaratmağa yəni təşəbbüs göstəriblər. Bu məsələ bu türk dilli deputatlar fraksiyasının məsələsi önə çıxandan sonra, yəni Azərbaycan deputatları bu məsələyə təşəbbüs göstərdikdən sonra artıq buna hücumlar başlanıb. İran bütün hakimiyyət orqanlarından, siyasi partiyalardan, təşkilatlardan, istər hakimiyyətin öz daxilində olan siyasi partiyalar, istər alternativ İranda, istər daxildə ya xaricdə olan alternativ İran hakimiyyətini özlərini alternativ hesab edən reformistlər, olsun demokratlar ya özlərini sekular sayanlar hamısı hücuma başlayıblar. Bu məsələ ki, bəs türk dilli fraksiyalar, deputatlar fraksiyası nəyə lazımdır, nəyə gərəkdir bu məsələ İran daxili əmniyyətinə və ərazi bütövlüyünə gələcəkdə ola bilər sədəmələr var. Yəni, eyni çağırışlardır. Yəni, biz bəli, hər neçə ildən bir bu çağırışların şahidi oluruq. Bəli, indi bu məsələ yenə də deyirəm, bu məsələ artıq hökumət məhdud surətdə yenə də deyirəm, bizim hüququmuzu vermək istəyir. Vermək istəyir ki, deyəndə vermir. Əslində, İran qanunlarını, İran konstitusiyasını nəzər salsa, Azərbaycan türklərini ümumiyyətlə başqa millətlərin hüquqları orada iki bənddə yəni özündə ihtiva eləyir ki, fars dili olsa da, rəsmi İran rəsmi dövlət dili fars dili olsa da, onun yanında millətlərin və İranda yaşayan başqa irqlərdən olan ictimaların öz dilləri tədris oluna bilər. Bu vaxta qədər, yəni 37 ildir bu hakimiyyətin vaxtından, hələ keçmiş Pəhləvi zamanına keçsək, 37 ildir bu hakimiyyət gələndən, hələ də bu, deyərlər, bu öz konstitusiyalarına, deyərlər, hörmətsizlik və əməl etməmək. Bəli, bəli, riayət etmirlər. Bəli, riayət etmirlər. Və elə bu 37 il ərzində də bizim millət, yəni hər nəhvlən, hər yolundan, ən balaca dedim ki, fürsətlərdən yəni istifadə eləyib, bunu hakimiyyət və hakimiyyət orqanlarının nəzərinə çatdırıblar. İndi yenə də deyirəm, Həsən Ruhani, Prezident Həsən Ruhaninin seçki kampaniyalarının birində Azərbaycan əyalətlərində səfərləri zamanı ən başlıca məsələlərdən biri də həmin o bəndlərə əməl etmək. Hatəm bəy, yaxşı yadımdadır, 2013-cü ildə Prezident seçkiləri öncəsi Həsən Ruhani Azərbaycan ustalarında elektoratla seçicilərlə görüşdə demişdi ki,
Azərbaycanla bağlı 15-ci maddənin həyata keçirilməsi, yəni Azərbaycan ostanlarında yaşayan insanlar və ümumiyyətlə İranın türk dilli əhalisi ilə bağlı belə bir vədlər vermişdi ki, 15-ci maddənin həyata keçirilməsi, ana dilində məktəblərin təmin olunması, Urmiya gölünün qurulmasının qarşısının alınması və bir də orada hüquqi şəhrivəndan var idi, yəni vətəndaş hüquqlarının təmin olunması bəndləri var idi və prezident seçkilərindən bir neçə ay sonra və prezident özünə bir keçmiş İttilaat Nazirliyini, Təhlükəsizlik Nazirliyini milli qövmiyyətlərlə üzrə, milli azlıqlar üzrə belə deyək adını yaxud da millətlər üzrə mavin təyin edəndən sonra bu məsələdə müəyyən hərəkətlilik müşahidə olunmağa başladı. Amma sanki bu bir qurulmuş ssenari idi. Hərəkətlilik müşahidə olunan kimi dərhal İranın tanınmış, yəni paniranist cəbhənin tanınmış simaları, o cümlədən Seyid Cavad Təbətavayı, baxmayaraq ki, mənşəz Azərbaycan türküdür və eyni zamanda başqa Əhmədi familiyalı biri var idi. Onların dərhal bu prosesə qarşı hücumları başlandı və sanki hökumət də bu prosesin tormozlanmasını və bu tormozlanmasına bir bəhanə axtarırdı. Həmin zamanda da tormozlandı. İndi prezident seçkilərindən çöldən artıq bir zaman keçib və aşağı-yuxarı bununla bağlı tələblər var. Bu 3 il müddətində kifayət qədər də siyasi məhbusumuz oldu Güney Azərbaycanda və mən elə gəlir ki, hökumət verdiyi vədləri bir formal da olsa üzərinə getməyə çalışır və sonunda yenə də həmin ssenari təkrar olunur. Parlamentin, bir İran qəzetinin, parlament müxbirinin nə haqqı var ki, gəlib bir milləti təhqir eləyə, millətin nümayəndəsinə, təmsilçisinə, millət vəkilinə o şəkildə deyə bilər ki, sizin haqqınız yoxdur bunu yaratmağa. Mən demək istəyirəm ki, bu cəsarəti kim verir bunlara? Bəli, doğrudur. Əslində, bilirsiniz, İranda bu millətlərin hüququnun bərpası məsələsində tərsi hakimiyyət bunun qarşısını alır. Bu kökdən gələn, amma siz dediyiniz kimi, kökdən gələn, yəni İran-Fars düşüncəsi ki, İranda o təfəkkür, yəni İranda kök salıbdır, onlar hamısı bu məsələyə mani olmağa çalışırlar. Yenə deyirəm, istər hökumətdən çox, indi bu dəqiqə dedim, reformistlər özlərini reformist islahatçı adlandıran, islahatçı adlandıranlar ya olsunlar xaricdəki diasporaları, onların diasporaları ya İran, yenə də deyirəm, epozisiyonu xaricdə olurlar ya daxildəkilər, hamısı bu məsələyə hücuma keçirlər. Bu məsələ, yəni bunların millətlərin hüququnun az da olsa təmin olunması bunların maraqlarına, deyərlər, maraqlarına xidmət etmədiyi üçün bunlar hər nəfnə bunun qarşısını alırlar. Adi son günlərdə bildiyiniz kimi Qazipur, Nadir Qazipur, bəli, Urmiya nümayəndəsi, millət vəkili Milli Məclisdə, İran Məclis Şurasında müxbirin ona yaxınlaşaraq bir onun əsas mahiyyət verdiyi suala biz baxsaq ki, yəni onun verdiyi sual özü deyərlər irqçili motivində olan bir sualdır. Onu qoyublar bir qarağa, yəni o suala fikir vermirlər. Onun mahiyyətində sual fikir verən yoxdur, yəni əhəmiyyət verən yoxdur, amma Qazipurun ona qarşı əl qaldırması ya hərəkət etməsini yəni ələm eləyiblər, qaldırıblar ki, hə bu belədir. Hətta çox maraqlıdır bu məsələ ilə bağlı Həddad Adil və başqaları da müxbirin müdafiəsinə qalxıblar. Halbuki bir millət vəkilinə və milləti təmsil edən bir vəkilə qarşı həmin milləti təhqir etməkdən söhbət getmir. Bu artıq düşüncədə olan, yəni şovinist düşüncənin məhsuludur. Şovinist düşüncənin daşıyıcılarıdırlar ki, millət İran parlamentində Qazipura qarşı hərəkətə haqq qazandırırlar. Əslində mən belə fikirləşirəm ki, bu son olaylar ya İran hökumətinin məhdud surətdə olsa, yəni universitetlərdə Azərbaycan türkçəsinin tədris olunmasına, tək Təbriz Universitetində Azərbaycan türkçəsinin tədris olunmasına hökumət tərəfi, hökumətin ən üst qatlarından da deyə üst qatlarında olanlar icazəni veriblər. Yəni bu əgər olmasaydı, o söhbəti biz indi bu dəqiqə eləyə bilməzdik ya içəridə bizim soydaşlarımız, milli faallarımız yəni bu açıq surətdə bu məsələnin üstünə getməzdilər. Yəni bu icazə yuxarıdan da verilibdir. Amma ki, yenə də deyirəm, çox məhdud ki, onu mahar etmək mümkün olsun, əldə saxlamaq mümkün olsun. Düzdür, bizimkilər razılaşmır, bizim ziyalılar, siyasi faallar da bu məsələ ilə razılaşmırlar. Millət vəkillərinə də təzyiqlər göstərirlər milli faallarımız ki, bu məsələ əslində kökdən olmalıdır. Yəni, əlbəttə ki, yəni universitet səviyyəsində bəli, təhsillə kifayət olmur axı. Təhsil almayan, orta məktəb təhsil almayan
o ilk dərsliklərin bu adam oxumayan adam necə gedib universitetdə, yəni bir fənn üzrə, yəni bu təhsil ala. Bu görünür ki, çox qeyri-peşəkarlıqlarından irəli gəlir və tamamilə hesablanmış. Ya, əslində qeyri-peşəkarlıq deməzdim, bu düşünülmüş şəkildə. Düşünülmüş şəkildədir ki, düşünülmüş. Yəni siz bizdən məktəb istədiniz, biz də falan universitetin nəzdində məktəb qurduq, kimsə də getmir, tarixən də belə olub. Yəni uzun illərdir mən həyatımın 12 ildən artığını Dünya Azərbaycanda jurnalist fəaliyyətində məşğul olmuşam, siz də yaxşı bilirsiniz. Mən orada istənilən şəxsdən soruşurdum, hətta öz millətimizdən olan çox təəssüflər olsun ki, o zaman deyirdilər ki, kimsə ana dilində məktəblərə getməz. Bu, əksəriyyətdən söhbət getmir. Amma mənim də məntiq olaraq onlara cavabım bu olurdu ki, siz bir məktəb açıb insanlara bu şəraiti yaratdınız mı, indi belə bir sonuca varırsınız, yəni belə bir nəticə deyirsiniz. Amma burada təbii ki, veriləcək cavab yox idi. Amma reallıq bundan ibarətdir ki, insanlar ana dilində təhsil almaq istəyir. Bu, doğal, təbii haqqıdır. Yəni, və İran Konstitusiyasında da təsbit olunmuş haqqdır. Amma hakimiyyət bunun yanından, bir söz vardır, qanunun yanından ötərək, bir bəhanə verməkdən ötürü. Yaxşı, siz bizdən məktəb istədiniz, biz də sizə məktəb verdik, buyurun, gedin universitetə təhsil alın. Amma alt yapı olmadan, infrastruktur olmadan, orta təhsil keçmədən insanlar evlərində mi oxuyub gedib universitet təhsil alacaqlar? Bu, gerçəkdən bir absurddur və mən elə gəlir ki, milli fəallarımız burada dəyanətli mövqə tutublar, prinsipial mövqə tutublar və bu da davam edəcək. Adəm bəy, burada bir məsələ var. Güney Azərbaycanda bu günləri istər-istəməz mediada bir hərəkətlənmə var. Elə Nadir bəyin parlamentdəki məsələsi gerçəkdən bir mənalı qarşılanmadı. Hər kəs bu məsələni düzdür, İran daxilində panoramist cəhbə Nadir bəyin üzərinə, milli düşüncənin üzərinə getsə də, amma Quzey Azərbaycanda da, Güney Azərbaycanda da kifayət qədər bu məsələni qınayanlar oldu və dövlətin, parlamentdə olanların şovinist düşüncəsini qınayanlar oldu. Ümumiyyətlə, ölkə daxilində, Güney Azərbaycanda hər halda daxilindən sizin əlaqələriniz daha çoxdur. Bu məsələyə reaksiyalar necədir əhalinin, soydaşlarımızın? Mən yenə də onu vurğulamaq istəyirəm ki, Rüfət bəy, bu məhdud hüququ ki, vermək istəyirlər ki, indi bu il ilki təhsilindən Azərbaycan türkçəsi tarixi və ədəbiyyatı Təbriz Universitetində tədris olunmağa başlayacaq, bu hökumətin ən üst qatlarından verilmiş bir qərardır. Bəli. Yəni buna qarşı çıxanlar da özləri dəqiq bilirlər ki, yəni bu üst qatlardan gələn bir qərardır və bu olacaq. Amma ki, bizim milli fəallar, əhali Azərbaycan türkləri yenə də deyirəm, bu məsələ ilə razılaşmırlar hələ. Doğrudur, yəni biz hər nə əldə eləsək, ən balaca şey də əldə eləsək, yenə bizim uğurumuz hesab olunur bu. Yəni ki, illərdir ki, biz bu yolda deyirik, çalışırıq, mücadilə aparırıq. Az da olsa verilməyi biz dəstəkləyirik və bunu özümüzə bir uğur kimi hesab edirik. Amma yenə də biz bununla razılaşmırıq, bu məsələni razılaşmırıq ki, bu kökdən dəyişilməlidir. Azərbaycan türkçəsi, Azərbaycan ustanlarında, Azərbaycan əyalətlərində orta məktəbdən başlamalıdır və cəmaat, əhali öz ana dilində təhsil almalıdırlar. Sonra bu universitetlərdə də bu davam etməlidir öz dilində. Bu daha məntiqli və daha deyərlər ki, elmi surətdə olur. Amma bu ki, indi dəqiq, yəni birbaşa universitetdə bir fən yaratmaqla, yəni doğrudur, yenə deyirəm, bizim uğurumuz saymaq olar bunu az da olsa. Amma ki, bizi heç qalan... Bu, sadəcə olaraq uzun illərdir qalaqlanan problemi görüntü xarakteri daşıyan bir məsələdir bu. Hökumət üçün bu görüntü xarakteri daşıyan bir məsələdir. Hökumət, yenə də deyirəm, prezident seçkiləri yaxınlaşdıqsa, çünki bu məsələyə söz vermişdi. Bu məsələnin Azərbaycan əyalətlərində səfəri zamanı bu məsələni gerçəkləşdirməyinə söz vermişdi. Onu məhdud surətdə sadəcə veriblər, amma yenə deyirəm, əldə saxlamaq, kontrol eləmək fikri ilə, yəni ki, bunu hər zaman istəsələr kontrol edə bilər, bu məsələ böyüməsin, bu məsələ çox genişlənməsin, yəni bu missiya ilə bu məsələyə hökumət yaxınlaşır. Hatəm bəy, hər halda əhalinin də bu məsələyə reaksiyalarını görürük, yəni müəyyən etirazların da şahidi oluruq, kompakt etirazlar görünür, amma ötən aylarda da biz o etirazların şahidi olduq. Yəni, millət öz haqqını tələb edir, haqlı olaraq öz haqqını tələb edir və bizdən də dəfələrlə Quzey Azərbaycanda Güney ilə bağlı sual verəndə biz Güney Azərbaycanlıların siyasi seçiminə yön verə bilmərik.
Güney Azərbaycanlılar özləri, soydaşlarımız olaraq öz siyasi seçimlərini edəcəklər. Hansı şəraitdə yaşayacaqlar, bu onların seçimidir. Amma milli haqların müdafiəsində biz hər zaman onların yanındayıq. İnsan haqlarının müdafiəsində bəşəriyyət də onların yanında olmağa borcludur və proses belə gedir. Mən sizdən bir şey soruşmaq istəyərdim. Hər halda güneydə gedən bu proseslərə xaricdə yaşayan güneylilər də, istər milli mədəni fəallar olsun, istər güney ilə bağlılar olsun, insanların biganə deyillər. Daxildə olan soydaşlarımızın xaricdə yaşayan, mühacirət həyatı yaşayan və eyni zamanda aşağı-yuxarı milli mədəni fəal hesab olunan insanlardan gözləntiləri nədir bugün? Bəli, daxillə paralel olaraq xaricdə də bizim milli fəallar bu məsələdə yəni, həqiqətən fəaliyyət göstərirlər. Biz onların fəaliyyətlərindən danmırıq. Bu belə də olmalıdır, başqa cür də ola bilməz. Çünki daxildə gedən siyasi prosesləri xaricdə inikas etməyə çalışan, yəni onu mətbuata, mediyaya yaymağa ancaq onların əllərində, imkanlarında var ki, bunu xaricə ya xarici mətbuata olsun ya ümumiyyətlə xaricdə yaşayanlərə çatdıra bilərlər və bu yolda da bunlar çalışırlar. Düzdür, müəyyən şəxslər deyim ya qruplar deyim, əslində bu məsələdən biraz uzaqlaşmağa çalışırlar. Bilərəkdən və ya bilmərəkdən bu məsələdən biraz qırağa çıxmağa çalışırlar. Biz də hər zaman əlimizdən gələn qədər onları yenə də dəvət edirik. Yəni, dəvət edirik ki, milli məsələyə çox əhəmiyyət versinlər. Hətta deyirəm, insan haqlarından bu dəqiqə çox İranda, yəni Cənubi Azərbaycanda, Güney Azərbaycanda insan haqlarında vacib olan məsələ milli məsələlərdir. Çünki insan haqları onsuz da beynəlxalq təşkilatlar və insan haqları qurumları İran hakimiyyətinə kifayət qədər yəni təzyiqlər, baskılar göstərirlər bu məsələdə. Biz bundan çox, daha çox yenə də deyirəm, milli məsələyə və milli fəallarımızın yanında olmalıyıq, milli məsələlərimizi qaldırmalıyıq, onu tələb etməliyik və düşünürəm ki, inşallah getdikcə yəni bu məsələ biraz da genişlənəcək. Xaricdə yaşayan soydaşlarımız da bu məsələyə daha çox aktiv bu məsələyə yanaşacaqlar. Yəni, mən güneyli dostlarımızla söhbətimdə də güneylilərin düşüncəsi də bundan ibarətdir ki, biz onsuz Güney Azərbaycan daxilində dil savaşı aparırıq, milli mədəni haqlarımızın əldə olunması üçün, insan haqlarının əldə olunması üçün savaş aparırıq, amma bizim güney xaricində yaşayan və özünü Güney Azərbaycanın azadlığı uğrunda mübarizəyə həsr etmiş insanlardan gözləntilərimiz biraz fərqlidir. Yəni, onların dedikləri bundan ibarətdir ki, yəni, siz kənarda Güney Azərbaycanla bağlı daha çox milli məsələlərdə, eyni zamanda siyasi məsələlərdə aktiv olmalısınız. Çünki bilirsiniz, Güney Azərbaycanda siyasi mübarizə üçün ümumi şərait yoxdur. Yəni, yeni gəmoqçular ayağa qalxdılar, təşkilat yaratdılar və hər biri yalnız təşkilat yaratmağa görə 9 il həbs cəzasına məhkum edildilər. Bugün də zindanlardadır və başqaları. Yəni, hər hansı bir siyasi fəaliyyətdə, siyasi fəaliyyət zindanla cavablanır. Yəni, həbslə cəzalanır. Yəni, söhbət bundan gedir ki, orada da kifayət qədər illərdir, illər uzunu dilimizlə, mədəniyyətimizlə bağlı çalışanlar var. Onlar var olsun. Təbii ki, biz hər zaman onların qarşısında baş əyirik dəyanətlərinin, yəni mən onların hamısını da olmasa, çoxunu yaxından tanıyıram, münasibətlərim olub. Amma Güney Azərbaycandan xaricdə yaşayanların da missiyalarını unutmamalılar. Yəni, güneylilərin gözləntiləri bundandır. Atan bəy, verilişimizin sonunda yaxınlaşdıq. Proses hara qədər gedə bilər? Yəni, bu prosesin perspektivini necə görürsünüz? Bunlar ötəridir mi? Yəni, çünki hər zaman qınayıblar ki, bizi Güney Azərbaycanda baş verən proseslər bir yüksək zirvə dövrü olur, qalxır, ondan sonra tez də yatır. Yəni, təbii ki, hər bir prosesdə, yəni özündən coşan proseslərdə belə olur. Çünki təşkilatlanma olmur, xalqın içindən coşan proseslərdir. Bu prosesləri necə dəyərləndiririz? Necə olacaq? Perspektiv necə görünür? Perspektiv, bəli, yəni indiki vəziyyətlə perspektiv yenə daha yaxşı olacaq. Yəni, yaxşı olmağına biz ümid edirik. Olmağına da şans var da. Deməli, hətta İran qanunlarının, yenə deyirəm, qanunlarının çərçivəsində mümkündür, yəni az da olmuş olsa mümkündür milli haqlarımızı hökumətdən, ya hakimiyyətdən tələb etmək və buna nail olmaq. Necə ki, yenə də deyirəm, həmin bu məsələ
Yəni indi ikinci məsələ türk dilli deputatlar fraksiyası özü milli məsələyə hər halda bir addımdır. Bəli, böyük bir addımdır. Çünki bildiyiniz kimi İran məclisində, parlamentində 1/4, bəlkə biraz da çox türk dilli millət vəkilləri orada vardılar. Yəni ki, hər 4 millət 80-ə yaxın, bəli, 80-ə yaxın Azərbaycan türkləridirlər. Yəni bunlar da elə imkan vardı, yəni əllərində imkan vardı ki, bizim milli məsələmizi, yəni ki, qanun çərçivəsində, yenə də deyirəm, biz demirik ki, qanunsuz olsun. İranın qanunları çərçivəsində az da olmuş olsa, biz qabağa deyərlər, irəli baxmalıyıq və bu məsələni unutmamalıyıq ki, milli məsələ Güney Azərbaycanda ən böyük məsələ və ən önəmli məsələdir və İran qanunları çərçivəsində bu məsələ getməlidir qabağa. Yəni, bu da təbii ki, insanların ana yasa ilə, əsas qanunla təsbit olunan hüquqlardır. Bizim də kənardan baş verən proseslərə yanaşmamız budur ki, millətimizin, yəni soydaşlarımızın mənsub olduqları ölkənin əsas qanun ilə təsbit olunan hüquqları təmin olunsun. Bəli, Rüfət bəy, qanunsuz məsələ doğrudur, indi çox adam deyə bilər ki, radikallıq ola bilər, nə bilim, mübarizə ola bilər. Yox, bu radikallıq və qeyri, deyərlər, effektiv yollar, yəni ki, heç vaxt yəni yaxşı nəticə ilə yəni sona çata bilmir. Həmişə milli mədəni mübarizə daha çox outdoor, yəni özünə cəlb eləyə bilir. Qanun çərçivəsində, İran qanunları çərçivəsində bu məsələ irəli getsə, daha məqsədə uyğundur. Çünki hökumətin əli bu məsələdə bağlı olur və hökumət əgər qanun çərçivəsində olan fəaliyyətin üstünə gedirsə, hökumət özü burada suslanır. Və necə deyərlər ki, özü pis vəziyyətə qalır. Ona görə biz qanun çərçivəsində, İran hal-hazırda İran qanunları çərçivəsində biz bu məsələmizi, yəni milli məsələmizi, qanunlu haqlarımızı tələb etmək daha məsləhətdir. Və bəli, inşallah ki... Təşəkkür edirəm Hatəm bəy. Təbii ki, bizim də istəyimiz uzun illərdir qanunla təsbit olunma verilməyən haqlarının millətimizə verilməsidir. Bununla bağlı hər kəs zəhmət çəkirsə, bir daha onlara təşəkkür edirik və inanırıq ki, millətimizin uzun illərdə istər Pəhləvilər dönəmində, istərsə də İslam Respublikasından sonra apardığı milli mübarizə öz bəhrəsini verəcək. Sizə təşəkkür edirəm verilişimizə gəldiyinizə görə. Əziz izləyicilərimiz, Soydaş proqramının daha bir bölümü burada sona çatır. Bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, verilişimizin qonağı Güneyli milli fəal Hatəm Şahsevən idi. Sağ olun, sağlıqla qalın.